إن الحمد نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Allah subhanahu teala buyurur ki: "İ'lemu ennemel hayatud dunya la'ibu ve lehvu ve zinatu ve tefakhurun beynekum ve tekâthurun fil amwal vel evlad. Kemethali ghaythin a'jabal kuffara nabatuhu thumma yahiju fetarahu musfarran thumma yakun hutama. Ve fil ahireti azabun şedid ve mağfiretun minallahi ve ridvan. Ve mel hayatud dunya illa mata'ul gurur." Bu ayə Hədid surəsində gəlir. Allah subhanahu teala buyurur ki, bilin ki, dünya, oyun, əyləncə, bərbəzək, bir-birinə fəxrlənmək, mal, dövlət və övladların çoxalması ilə ibarətdir. Kəməfəli qayfin a'cəbəl kuffara nəbətuhu. Necə ki, əkinçinin misalında gəlir ki, əkinçi yağış yağmasını öz yetişdirdiyi, əkdiyi əkinçiliklə heyrana gəlir. Sonra həmən o əkinçilik, o həmən bitkilər nə olur? Qoruyur. Olur sapsarı. Sonra isə çör-çöpə dönür. Və bu dünyada doğrudan da baxırsan, həqiqəti dünyanın bundan ibarətdir. Və burada ayənin sonunda Allah subhanahu wa ta'ala bizə iki qism insan haqqında qeyd edir. Ki, axirətdə ya şiddətli əzab var, ya da bağışlanma və Allahın razılığı var. Yəni, iki çıxış var. İnsanın bu həyatda iki yolu var. Ya bu bərbəzək həyatda oyun və əyləncəni oyun və əyləncədən ibarət olan bir şeydən yapışmalıdır. Ya da وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ إِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insana yaratdım, ancaq mən ibadət etmək üçün. Və necə ki, Allah subhanahu wa ta'ala bu ayədə deyir ki, insanları və cini yaratdım nə üçün? İbadət üçün. وَسَخَّرَ لَكُمْ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ وَأَسْبَغَ عَلَيْكُمْ نِعَمَهُ ظَاهِرًا وَبَاطِنًا. Allah subhanahu teala yerdə və göydə hər bir şey isə insana tabi etdirdi, haram etdirdi. Və bu, necə ki Şeyx Fovzan Habibullah buyurur ki, dünyanın yaradılma məqsəd deyil. Dünyanın yaradılması qayə deyil, yəni nəticə olaraq son nəticə deyil. O vasitədir, bir vəsilədir. O vəsilə ki, aparır səni Allaha ibadətə. Əgər biz bu dünyadakı olan nemətləri həqiqi olaraq Allah subhanahu wa ta'ala yönətməsək, Allahı ibadət tərəfə yönətməsək, artıq o bizim üçün nə olur? Əleyhin olur. O nemətlər bizim üçün cəza olur. Ona görə, baxın, Allah Resulü sallallahu aleyhi və səlləmin dünyanın nə qədər zəlil olması haqqında çoxlu hədisləri var. Çoxlu. Və onlardan biri yadımıza düşdükdə xatırladaq. Gəlir ki, hədisdə ki, Allah Resulü sallallahu aleyhi və səlləm bir gün keçir və meyit olan, ölmüş olan bir qoyun deyək, quzu deyək, görür. Və hansı ki, o quzunun qulaqları çox balaca və eybli idi. Allah Resulü sallallahu aleyhi və səlləm onu qaldırır və deyir ki, kim bunu istəyər? Hamısı deyir ki, Allah Resulü bunu kim istəyər ki? Hətta deyirlər ki, nədir? Bu diri olsa biz istəmərik. Çünki nəyə görə eyblidir? Və Allah Resulü sallallahu aleyhi və səlləm deyir ki, bu dünyanın da Allah qatında alçaqdır, aşağıdır. Yəni, necə ki, siz bunu alçaq görürsünüz, aşağı görürsünüz bu quzunu, Allah qatındadır, bu dünya belədir. Və ona görə Allah Resulü sallallahu aleyhi və səlləm başqa hədisdə nə deyir? Ki, ona deyirlər ki, gör ki, Allah Resulü sallallahu aleyhi və səlləm həsrin üstündə yatır. Deyir, ey Allah Resulü, bəlkə sənin üçün bir yaxşı, rahat yataq götürək. Deyirlər, mən bu dünyada bir müsafir kimiyəm. Necə ki, sizdən biriniz ağacın altında oturub, kölgələnib, rahatlayıb, yola davam etdiyi kimi, mən də bu dünyada beləyəm.
Və hər birimiz bu dünyada belə olmalıyıq. Necə ki, həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm Abdullah bin Ömərə çiynindən tutur və deyir ki, kun fi dünya kənnək musafir abir səbil. Nədir? Deyir, sanki dünyada nə ol? Ya musafir kimi ol, ya da yolu keçən kimi bir kəs kimi ol. Və demək, bu hədislər və ayələr bizə nəyə öyrədir? Öyrədir ki, dünya bizim üçün bir vasitədir, bir vəsilədir. Və bildiyimiz kimi də, yəni dünyada biz müvəqqətiyik, əbədi deyilik. Və heç bir kəs əbədi olmuyor bu dünyada. Necə ki, ayədə gəlir ki, hər bir şey məhv olacaq Allahın özündən başqa. Yəni, qiyamət gününə hər bir şey, bilirsin, yəni, Vaqiə surəsindəki olan, İnfitar surəsindəki olan, Təkvir surəsi olduğu hadisələr, qiyamət günü hamısı, hansı bildiyiniz Qariyə surəsi olsun, hamısı nəyə göstərir? Göstərir ki, dünya hansı hala çevriləcək? Və biz öldükdə nə aparacaq? Onu Allah Rasulü sallallahu aleyhi ve sellem qeyd edir. Necə ki, hədisdə gəlir. Yətbəl meytə fələfə. Ölüm, yəni meyitin daha çox 3 şey gedir ancaq. Nəyi? Bilirsanmız. Malı, ailəsi, bir də əməli. İkisi qayıdır, biri qalır. İkisi nəyə qayıdır? Ailəsi qayıdır, malı qayıdır. Qalır əməli. Əməllə üzbəyiz. Ona görə səhvlərdə belə çox sözlər var ki, biz niyə görə Allahla görüşməyə qorxuruq? Çünki nədir? Dünyamızı axirə çevirmişik. Dünyamızı əbədiləşdirmişik. Əbədidir sanki bu dünya. Və artıq bu baxımdan da biz dünyaya o qədər meyil edirik ki, o qədər canlıdır ki, hər bir şey qurmağa çalışırıq. Və nəticədə ölüm də ani bir anda gəldikdə artıq gec olacaq. Və Allah Rasulü sallallahu aleyhi və səlləmin bizə bu qeyd elədiyi hədisdə ki, əməllə üzbəyiz qalacaq. Hansı əməl? Ya xeyir əməllər, ya şərə əməllər. Necə ki, həmin hədis surəsindən qayıdır 1-ci ayəyə ki, baxın, Allah subhanahu ta'ala misal çəkir bizə. Ki, bax, əkinçi dünyanı əkinçidə neyə məşğuldur? Toxumu atır, toxumun üzərinə su atır, ya yağışın enməsi olsun, yetişir. Sonra isə nədir? Bir də görürsən ki, Allahın bir bəlası gəlir, güclü bir külək olur, ya hansı bir şey olur, məhv olur, gedir. Heç kim də apara bilmir o əkinçilikdən. Həmən də bu dünya bizim üçün bir haldadır. Ki, elə bir halda, elə bir anda ölüm gələcək səni, yaxalayacaq, artıq gec olacaq. Ona görə Allah s.ə. nə deyir? Əynəmə təkunu yudrikumul mevt və ləv kuntum fi burucun müşəyyədə. Harada olursa olun, ölüm gəlib sizi yaxalayacaq. Hətta uca bir, böyük bir qalada olsaz belə. Yəni, gizlənsən belə, hər bir rahatlıq olsa belə, ölüm gəlib yaxalayacaqsan. Ona görə o ölümlə bu dünya bizdə bir andır. Ona görə alimlər deyirlər ki, bu dünyaya ən yaxın olan məsafə ölümdür. Çünki bu dünyada biz müvəqqətiyik. Və ölüm də gəldikdə hara qayıdırıq artıq? Əbədiliyə. Ona görə Allah s.ə. Və fil əxirəti əzəbun şədid. Axirətdə isə onlar üçün nə var? Şiddətli əzab var. O kəslər ki, Allahın ayətlərindən üz çevirmişdi. O kəslər ki, Allah s.ə. əmrlərinə tabi olmamışdı. O kəslər ki, Allahın hüdudlarını, yəni haramlarını, həddini aşmışdı. O kəslər ki, lağlağı etmişdir. O kəslər ki, bu məsələyə ciddi yanaşmamışdı. Onlar üçün nə var? Şiddətli əzab var. Amma iman edənlər üçün, salih əməl görənlər üçün, onlar üçün nə var? Allahdan bağışlama var, razılıq var. Ona görə Allah sonra ayənin sonra deyir, bu dünya nədir? Aldadıcı bir yerdir. Yəni, aldadır. İnsan doğrudan baxırsan ki, övladına aldanır, mal dövlətinə aldanır. Başı qarşı ancaq ona. Allahı unudur tamamilə. Tamamilə Allahı unudur. Və öz aramızda görün, qardaşlardan danışıram mən. Yəni, iman edənlərdən danışıram. Hansı biz iman edənlər dünyaya elə girmişik ki, elə bir ki, biz sanki bu dünyada əbədilik.
Halbuki o bizə yaraşmaz. Və ona görə də bu məqama uyğun çoxumuz şikayətləndiğimiz məsələ var. Deyirik ki, niyə biz izzətli deyilik, niyə görə biz belə deyək, inkişaf yoxdur, ya başqa-başqa dinirlər çox şeylərdir. Allah Rasulü sallallahu aleyhi ve sellem hədisi, bir dənə hədisi kifayətdir bu məsələ. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, elə bir zaman gələcək ki, kafirlər, yəni hər bir kəs bir qaba yığışdığınız, yemək yediyiniz kimi, kafirlər sizi belə məhv edəcəklər. Yəni siz bir qaba yığışdığınız kimi, yemək yediyiniz kimi, kafirlər sizi belə məhv edəcəklər. Deyir, ey Allah Rasulü, yəni biz o gün, o vaxt az olacaq. Deyir, yox, siz o vaxt çox olasınız. O vaxt, yəni müsəlmanlar çox olasınız. Amma nədir? Seldən qalan çör-çöp misal kimidir. Seldən qalan o çoxluq nədir? Seldən qalan çör-çöp kimidir. Yəni dəyəri yoxdur. Yəni iman demək olar ki, yoxdur. Və nə deyir Allah Subhanahu deyir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, onların qəlbindən qorxu çıxardılacaq. Yəni kafirlər onlara qarşı izzətli olacaq, müsəlmanlar isə daima o qorxu içində olacaq. Deyirlər, ey Allah Rasul, o vahn nədir? Yəni o qorxu nədir? O zəiflik nədir? Kərahiyyətumul maut və hubbud dünya. Ölümdən qorxmaq, çəkinmək və dünya sevgisi. Yəni baxırsınız ki, doğrudan da müsəlmanların bütün günü səhər durması, sübh namazından sonra bəzi evində qılır. Evində qalanlar bəllidir ki, zəif müsəlmanlardır. Hansı ki, normal hələ məsciddə olan qardaşlar ki, məsciddə gəlirlər, sübh namazında məsciddə qalırlar. Görürsən ki, fikir-zikri ancaq getsin bazara, ya hansı bir dünya işinə məşğul olsun və axşama kimi orada nəsə eləsin. Nəsə pul qazansın. Və bu nəyə göstərir? Dünya sevgisi və eyni zamanda da ölümdən qorxmaması. Ona görə biz 1 milyar yarım müsəlmanıq, ya 2 milyar yaxın müsəlmanıq və mehribançılıq baxımından, qardaşlıq baxımından çox sıfır dərəcəsindəyik. Bu da hamısı nədir? Ölümdən qorxmamağımız və eyni zamanda dünya sevgi olması. Bağlantıdır. Ona görə Allah Rasulü sallallahu aleyhi və səlləm dünyanın misalını çəkir. Deyir ki, sizdən bir barmağı suya salmalı, dənizə salmalı. Dənizdən heç bir şey çıxartmadığı kimi dünyanın misalı budur. Yəni heç nə götürmürsən bu dünyadan. Heç nə götürmürsən. Qalmır səndə. Və əksinə əleyhivə də olur. Əleyhivə nə olur? Qazandığın pullar. Necə ki, Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, qiyamət günündə heç bir kəs tərpənməyəcək, ta bu şeylərdən soruşmadıqca. Hansı da onlardan biri? Nə aldığın elmin hara, nə əməl etdin? Qazandığın ruzi hara xərclədin? Ömrünü hara istifadə elədin? Nə elədin? Yəni, bu suallara biz hazırıq mı? Yəni, bu mühümdür. Hər gün biz daima ona görə Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, əkfir hədimul ləzzət. Yəni, hədimul ləzzət. Gəl ki, ölümü, dünya ləzzətdən paramparça edən ölümü tez-tez xatırlayın. Demir, xatırlayın. Deyir, əkfiru deyir, çoxaldır. Yəni, tez-tez xatırlayın ölümü. Və özümüz uzağa getməyən bir həftə bundan hamının yarası olan azalın partlaması. Yəni, nə bilir, bəlkə biz də o reisdə ola bilərdik. Heç kim əmin deyil o şeyə. Heç uzağa getmək, gündə heç adi bilə gedir. Gündə statistikaya görə Azərbaycanda yoldan neçə insanlar ölür. O trasda o ölən kəsədən biri biz də ola bilərik. Nə yaparasan? Heç nə. Qazandığın ev, qazandığın maşın, gözlədiyin kitaydan maşınlar, ya hansı bir şeylər, hamısı gözləyir, o ümidlə ki, insanlarla istifadə edirsən, artıq ölümlə üzbəyirsən. Ona görə Allah Subhanahu taala deyir ki: "Və səkratul maut bil haqq, zəlikə ma kuntu minhu tahid." Ölüm bir xoşluğu haqqı ilə gəldi, artıq nədir? Ondan qaçış yoxdur. Ondan qaçış yoxdur. Və bu baxımdan qardaşlarım, vallahi yəni ən birinci öz nəfsimə deyirəm. Biz insan, demirəm, hamıda istək var, nəyəsə meyliliyi var. Amma Allahla olan həqiqət olaraq ibadəti dərk edirik. Yəni, ixlas nöqtəsini başa düşək ki, yəni mən nəyə əmr olunmuşam, mən nəyə görə yaşayıram bu həyatda, bu həyatdakı olan məqsədləri düzgün qoymaq lazımdır yerinə. Yəni, Allahın bizə buyurduğu əmirlərin haqqı ilə yönetmək lazım. Yəni, hirəkarlıqla yox, özümü göstərməklə yox, ya mən də burada varam yox. Ya hansı müəyyən məsələ bilirəm, mən də göstərək, mən də bilirəm.
Ya mənim pulum var, mənim 5 manat pulum var, göstər mənim 5 manat pulum var. Bunu göstərməklə deyil. Bu hamısı gedicidir. Fanidir. Qalan olan bizim salih əməllərimizdir. Ona görə bu baxımından hər birimiz çoxaltmalıyıq istiğfarı, bağışlanmalı, Allahdan bağışlama bilməliyik. Və xeyri əməlləri çoxaltmalıyıq. Və kimin müəyyən haramları varsa, kimsə görsən ki, müəyyən olur, ticarətində yalan danışması olur. Görsən ki, hissə olaraq gündəlik olan onda Allah qorusun kimsə imtihan olur. Görsən Allah qorusun kimsə saqqalla, namazla ibadət, çox təəccüb edirəm. Siqaret çəkməsi. Yəni müsibətdir. Yəni adama yaraşmaz o. Necə biz ibadət əhli, necə biz Allah'a həqiqi quluyuq və eyni zamanda siqaret çəkək, eyni zamanda yalan danışaq, eyni zamanda böhtan ataq, nəmmamlıq eləyək, söz gəzdirək, kimisə malına göz tikək, kimisə namusuna göz tikək. Yəni bu vallahi bu ziddiyyətli bir şeydir. Yəni mömin, Allah'ı tanıyan insan bunu etməsi mümkün, ağla sığmır. Ona görə biz əmr olunmuş Allah'a ibadət etmək, həqiqi olaraq Allah subhanətinin əmrlərinə həqiqi olaraq tabi olmaq. Və onların Allah'ın haram etdiyi için tam uzaq olmaq. Tam uzaq olmaq, çəkinmək, yaxınlaşmamaq. Baxın, adi isə ölümdən qorxmama misalı nə ilə çəkirəm? Hədisdə gələn hədis. Gəlir ki, zina eləyən qadın. Yəni, vallahi o adam o qissəni oxuyan, o hədisi oxuyan, yəni o kövrənməməsi, yəni özünü ağlamaması mümkün deyil. Yəni o qadın elə bir mərd qadındır ki, zina eləməyinə baxmayaraq, gəlir Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, mənə hökm ver, yəni rəcm elətdir. Yəni bilir ki, Allah'ın haram etdiyi bir şey keçib artıq haramı. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ona, soruşur da, yəni nə o? Hamiləliyini göstərir. Yəni bu artıq baş verib. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, get doğ gəl. 9 ay ərzində insan peşmançılığında yaşayır. Həmən o qadın. Bilirsiniz, qadın zəifdir əslində. Amma onun o imanın güclülüyü və indiyənə kimi o qadın, demək o ki, belə deyək, ən azı aylarla o xatırlanır həmən qadın, həmən sahabə qadın. Allah ondan razı olsun. Həmən qadın izzətlənir o həmən etdiyi əməlinə görə. Allah subhanə indiyə kimi onu ucaldır. İndiyə kimi onun üçün bağışlama dilənir. Həmən o qadın üçün. 9 aydan sonra gəlir övladınla birlikdə. Ki, mənə rəcim elə, mən böyük bir günah eləmişəm. Yəni, günah. Böyük bir günaha görə biz gündəlik öz həyatımıza baxaq. Neçə günahlar edirik. Yəni, heç baxmalı olsun. Şəhvətlər, şübhələr, can atırıq, YouTube olsun. 100 dənə şeyə baxırıq. Günahlar toplanır və təmizlənmək istəmirik. Amma o qadın, hansı ki, o namuslu, qeyrətli qadın. Doğur uşağını gətirir ki, yanlarsa mənə yenə ərəcim verir. Və Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, kim bu uşağa baxar? Qadınlardan bir qadın deyir ki, mən yanlarsa mən baxaram. Yəni, qəlbi yenə o uşağa bax, şeylər bilmir. Yəni, o qadına, yəni, uşağı verirsən, başqa qadına verirsən. Heç bir ana onu bacarmaz o eləmək. Yəni, təsəvvür eləyin. Yəni, o anda yenə ölümlə üzbə razıdır ölünmə. Tək kəffarə olsun, tək günahları silinsin bu dünyada. Rəcim olunur. Qanı sıçrayır, Xalid ibn Validə gəlir hədisdə. Xalid ibn Validə onu pisləyir ki, nə pis qadındır, elə təhqirici bir söz deyir. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, onun tövbəsi Mədinədəki getmiş kəsin tövbəsinə bərabərdir. Yəni, nə qədər onun tövbəsi böyük bir tövbədir. Mədinə əhlindən getmiş kəsin tövbəsinə bərabərdir. Yəni, biz isə günahlarla yaşayırıq və təmizlənmək istəmirik. Və əksinə Allahın hüdudlarını aşırıq və dünyaya elə bağlanırıq ki, sanki bu dünya əbədidir. Yəni, o qadın kimi hansı ola bilmirik hələ. Amma özümüzü kişi adlandırırıq. Ona görə insan təmizlənməlidir. Vallahi təmizlənməliyik. Ölüm elə bir anda gələcək ki, artıq gec olacaq. Ona görə qardaşlar, ibrət götürün və həmişə dərsdə iştirak edirik, dərsdə faydalanırıq. Amma irəliləyiş olmalıdır. Özümüzü düzəltməliyik. Yəni, mömin daima qalxmalıdır. Dərəcədir bu. Müslümanlıqda möminlikdə bu hissiniyə çalışmalıyıq. Çalışmalıyıq, dərəcəni qaldırmağa çalışmalıyıq. Aşağı yox.
qalxmalıyıq, izzətlənməliyik Allah üçün. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm o dediyi hədisi ki, biz zəifik, yəni o gün əksinə çox olacaq. Biz bu gündəyik indi. O selin nəticəsində o kör kimi olmayaq. Güclü möminlərdən olaq. Hansı ki, Allahın dinində can yandıraq. Və qayıdıraq təzədən bir məsələ ki, dəvətlə məşğul olmaq lazımdır. Ətrafınızı, soluğunuza sağda kəsərək, əxlaqınızla, ədəbinizlə insanları İslam'a çağırın. Vallahi nicat İslamdadır. Vallahi. Bilirsiniz ki, hər bir kəs kim ki, la ilahə Muhammed Rasulullah deyəcəksə, əbədi cənnəti qazanır. İnsanlara o oddan çıxartmaq lazımdır. Yanırlar. Yəni, gözünüzü görürsünüz ki, yanırlar. Qadınlar olsun, kişilər olsun, günahlarla. Biz onları çıxartmalıyıq o cəhənnəm odundan. O nə iləndir? Öz ədəbimiz, əxlaqımızla. Biz əgər onlar ki, dünyaya girib, dünya ilə məşğul olacaqsa, biz onların fərqi nə oldu da? Yəni, ona görə bizim məqsədimiz bu dünyada vasitədir, qardaşlar. Yenə deyirəm, vasitə. Bu dünya ahirəti qazanmaq üçün vasitədir. Biz bu dünyanı ibadət vasitəsi tutmalıyıq. Qazanırıq, xərcləməliyik. Danışırıq kim nəsə işdə, nəsə öyrətməliyik. Hər bir şeyi dəvət eləməliyik. Allahın dininə biz bir nümunə olmalıyıq, örnək olmalıyıq. Ona görə Allah Rasulü sallallahu aleyhi və səlləmin həyatına baxsaq daima, görəsik, daima Allah Rasulü sallallahu aleyhi və səlləm öz canınla, öz malı ilə qabaqda olub. Döyüşlərdə olsun, cihadlarda olsun, ya başqa məsələlərdə olsun. Hər bir şeydə görəsik ki, Allah Rasulü sallallahu aleyhi və səlləm öndə olub. Biz də Allah Rasulü sallallahu aleyhi və səlləm deyirik, iman edirik, örnək tutmuşuq, amma əməlimizdə öz bizim müsəlman adamdırsaq da, saqqal saxlasaq da, ya saxlamasaq da fərqi yoxdur. Yəni, əsas o qəlbdəki olan imana görə deyirəm. Yəni, o imanla da görsək biz Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsini yaşamırıq haqqı ilə. Ona görə, qardaşlar, istiğfar eləyin, dua eləyin və dəvətlə məşğul olun, ətrafınızdakı qohumlardan üst çevirməyin. Yəni, ən böyük müsibət indi, nə qohumlarla əlaqə saxlamırıq, nə qonşuna əlaqə saxlamırıq, ətrafımızda, soldakı, sağdakı iş yoldaşlarımızla əlaqəmiz yoxdur. Elə bir ki, ayrı bir cəmiyyət, elə bir ki, tam uzaq bu məsələ. Halbuki biz daha haqlıyıq. Allah subhanətlə bizi ucaldı. Ona görə Allah subhanətlə deyir ki, وَلَا تَهِنُوا وَلَا تَحْزَنُوا وَأَنْتُمْ أَعْلَمُ إِنْ كُنْتُمْ مُؤْمِنِينَ. Allah subhanətlə deyir ki, zəifləməyin, kədərləməyin, həqiqətən siz üstünsüz. Əgər siz iman edənlərdənsinizsə. Yəni, Allah subhanahu teala iman edənləri üstün sayır. Uxricət linnəs və kuntum xayrə ummətin və kuntum xayrə ummətin uxricət linnəs tə'muruna bil ma'ruf və tənhəvna anil munkar və tu'minun billah. Allah subhanahu teala Əl-İmran surəsində deyir, siz insanlar içində ən xeyirli ümmətsiz. Allah subhanahu bizi vəsləndirib, ucalıqla, ən xeyirli ümmət olmağımızla. Nə ilə? Yaxşılığa əmr etməklə, pislikdən çəkindirməklə və Allaha iman etməklə. Yəni, bu xeyirli ümmət olduğumuz halda alçaq olmayaq, zəlil olmayaq, rəzil olmayaq kimisə qabağında, kimlərsə qabağında. Və son olaraq Allah Rasulü sallallahu aleyhi ve sellem hədisi. Və bu hədis hər birimizin qəlbinə girməlidir. Qorxmamalı, rahat olmalıdır. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, kim Allahla görüşməyə sevərsə, Allah da onunla görüşməyə sevər. Kim Allahla görüşməyə çəkinərsə, Allah da onunla görüşməyə çəkinər, uzaqlaşar. Ona görə biz can atmalıyıq. Vallahi bu hədisi bir də misal çəkeyim. Bizdən birimizin bir evində qəşəng yeyib içmə varsa, çağırırlarsa, qardaş, gəl o həmən yeyib içməyə, vallahi gecənə getməyə hazır ol. Hər bir şey təkib gedəcək ora. O yeyib içməyə. Amma Allah subhanahu wa ta'ala'nın ikramı, qonaqlığı, onun verdiyi nemətdə bu dünyada heç bir şey bərabər deyil. Və Allah subhanahu bizi gözləyir, biz ondan üst çeviririk. Ona görə Allahla görüşməyə tələsin, sevinin, rahat olun. Çünki biz ucayıq, biz ümmətdə ən xeyirli kəsik. Subhanəkə bihamdikə əşhədən la ilahe illə əntə əstəğfiruka və etûbü ileyk.